Ermənistanda müxalifətin bir hissəsinin tələbləri ölkə prezidenti Arment Sarkisyan və ölkənin baş naziri Nikol Paşinyanın iştiraki ilə görüş keçirilməsini mümkünçüs edir. Bu barədə prezidentin mətbuat xidmətinin yaydığı məlumatda qeyd olunub. Mənim addımım və Parlaq Ermənistan fraksiyaları prezident iqamətgahında keçiriləcək görüşə dəvətnaməni qəbul etdiyi halda, Çiçəklənən Ermənistan və Vətənin Xilası hərəkatı fraksiyaları öz tələblərini irəli sürdülər və bu görüş üzrə gündəlik hazırda mümkünsüz sayılır gəlir deyə məlumatda bildirilir. Şəklənən Ermənistan partiyasının və Eyn adlı parlament fraksiyasının rəhbəri Qağiq Sarukyan deyib ki, Nikol Paşinyan təcili olaraq istifaya göndərilməli və dərhal erkən seçkilər keçirilməlidir. Paşinyanla görüş yalnız bu məsələni müzakirə etmək üçün mümkündür. Onun sözlərinə görə Ermənistandakı vəziyyət fəlakətlidir və dərhal tədbirlər görülməsə ölkə çökəcək. Bu hökumət tamamilə nəsi etmək gücündə deyil, ölkəni xilas etmək üçün yeni bir hökumət qurulmalıdır, deyə qınanan Ermənistan partiyasının rəhbəri bildirib. Ermənistan müxalifətinin cəmləşdiyi Vətənin qurtuluşu üzrə hərəkatın fəalları Xarici İşlər Nazirliyinin binası qarşısına toplaşır. Polis binanın qarşısına sət çəkib. Müxalifət Xarici İşlər Nazirliyinə gələcək baş nazir Nikol Paşinyanın qarşısını kəsməyə çalışacaq. Aksiya iştirakçıları Nikolsuz Ermənistan tələblərini irəli sürürlər. Ermənistanda baş nazir Nikol Paşinyan əleyhinə aksiyalar artıq bir neçə aydır davam edir. Müxalifət hökumət başçısının istifasını tələb edir.